Salam Ali də, sizi və tamaşaçılarımızı Gəncə şəhərindən salamlayıram. Bəli, qeyd etdiyiniz kimi Milli Musiqi Günü bu il ölkəmizdə sentyabr ayının 12-sindən başlayaraq dövlət sərhədində Ermənistan silahlı qüvvələrinin törətdiyi təxribat nəticəsində şəhid olan qəhrəman oğullarımızın əziz xatirəsinə hörmət əlaməti olaraq digər istiqamətdə keçirir. Belə ki, biz hazırda Gəncə Dövlət Filarmoniyasındayıq Fikrət Əmirov adına və burada Milli Musiqi Günü milli ruhda, milli vətənpərvərlik ruhda keçirilməkdədir və bu tədbirlərin keçirilməsindən bağlı bizə məlumatı Gəncə Regional Mədəniyyət İdarəsinin rəisi Vasif Cənnədov məlumat verəcək. Vasif müəllim, buyurun. Hər vaxtınız xeyir olsun. Bugün bilirsiniz, ölkəmizdə hər zaman olduğu kimi bu günlərdə 18 sentyabr Respublikamızda Milli Musiqi Günüdür. Amma əfsuslar olsun ki, 12 sentyabrda erməni silahlı qüvvələrinin birləşmələri tərəfindən Azərbaycan-Ermənistan sərhəddində baş verən təxribatla əlaqədar Mədəniyyət Nazirinin təşəbbüsü ilə bütün silsilə tədbirlər təxirə salınmışdı. Bizim də məqsədimiz bugün Azərbaycan dövlətinə və ordumuza olan dəstəyimizi göstərmək üçün bütün mədəniyyət müəssisələrində saat 12:00-da Azərbaycan dövlət bayraqları dalğalandırılmaqla Azərbaycan dövlət himninin canlı şəkildə səsləndirilməsi Mədəniyyət Nazirinin təşəbbüsü ilə həyata keçirilir və bugünkü tədbirimizdə də Gəncə Dövlət Filarmoniyasının kamera orkestrinin müşayiəti ilə şəhid valideynlərinin, şəhid uşaqlarının və Gəncə terrorunda zərər çəkmiş ailələrin və qazilərimizlə birlikdə bugünkü tədbirimizi təşkil etmişik. Mən şəhidlərimizi Allahdan rəhmət diləyirəm, qazilərimizə can sağlığı arz edirəm. Allah ordumuzu, dövlətimizi, millətimizi, Ali Baş Komandanımızı qorusun və Allah dahi Üzeyir bəyə rəhmət eləsin. Təşəkkür edirəm, Vasif müəllim. Çox sonra ətraflı məlumata görə. Qeyd edim ki, hazırda Gəncə Dövlət Filarmoniyasında Milli Musiqi Günü ilə bağlı milli ruhda tədbirlər davam etdirilir və şəhid anaları öz fikirlərini bölüşməkdə davam edirlər və onu da qeyd edim ki, 1995-ci ildə Ulu Öndər Heydər Əliyevin fərmanı ilə ölkəmizdə dahi bəstəkarımız Üzeyir Hacıbəyovun anadan olmasının 110 illiyi münasibəti ilə Milli Musiqi Günü kimi qeyd olunmaqdadır.